106.3 FM. Danger Us. Kalbimde sir kimi kalsın. Bazı sözler vardır ki herkes açık demey olmuş. Odur ki sen de soruşma, sebebini söylemem. Onsuz da söylesem artık hiç bunların manası yok. Gel bunları biz unutak bir defalık. Odur ki sen de soruşma, sebebini söylemem. Onsuz da söylesem artık hiç bunların manası yok. Olanları gel unutak bir defalık. İstersen kalbimden silim acıları, istersen bahşedim sana dünyaları, istersen ben de unutum varlığımı sana göre. Yeter ki o gamli gözler yine gülsün, ötüp geçen hoş günlerim yada düşsün. Ben de bakın gam kederi tez unudum sana göre. 106.3 FM. Danger Us. Kalbimde sir kime kalsın. Bazı sözler vardır ki herkese açık demey olmuş. Danger Us. Kalbimde sir kime kalsın. Bazı sözler vardır ki herkese açık demey olmuş. Odur ki sen de soruşma, sebebini söylemem. Onsuz da söylesem artık hiç bunların manası yok. Gel bunları biz unutak bir defalık. Odur ki sen de soruşma, sebebini söylemem. Onsuz da söylesem artık hiç bunların manası yok. Gel bunları biz unutak bir defalık. İstersen kalbimden silim acıları, istersen bahşedim sana dünyaları, istersen ben de unudum varlığımı sana göre. Yeter ki o gamli gözler yine gülsün, ötüp geçen hoş günlerim yana düşsün. Ben de bakım gam kederi tez unudum sana göre. Danger Us. İstersen kalbimden silim acıları, istersen bahşedim sana dünyaları, istersen ben de unudum varlığımı sana göre. 106.3 FM. Yeter ki o gamli gözler yine gülsün, ötüp geçen hoş günlerim yada düşsün. Ben de bakım gam kederi tez unudum sana göre. Однажды днем, и время вдруг остановилось.
мечтать не вредно, но вредно мечтать о тебе, потому что ты одна такая, красивая, неземная, самая, самая.
xoşbəxt eləsin. Ömrü xoşbəxt olun. Canlı can eşidin. Biriniz ömür boyu mərhəman olun. Təbrik edirəm. Allah canını sağ eləsin. Qoy bilirəm ki bu gün belə çox həyəcanlıdır ikisi də. Qoy tək həmişə həyəcanları belə xeyir işlərə, gözəl günlər olsun. Allah'ın xeyir duası, Allah'ın gözəl nə var bu həyatda, bütün balalara qismət eləsin Rəbbim. Bugün mənim sevincimin həddi hududu yoxdur. Hətta özüm də bilmirəm, həyəcanlanıram, söz də tapa bilmirəm. Çox sevincli günümdür. Allah bütün ataları, anaları, bax, belə ailədə sevinç günlərini görməyə nəsib eləsin Rəbbim. Qızıma uzun ömür, can sağlığı, həyatda bütün xoşbəxtliyi onlara arzulayıram. Bir-birinin sözünə baxanlar olsun, qaynənəsinə, qaynatasına hörmət eləyənlər olsunlar, böyüyünü, kiçiyini tanısınlar.
mübarək olsun. Amin. Arz edirəm həmişə bir-birinə eşitməyə çalışsın. Evlər Mərhəbətdə, hörmətdə olsunlar. Qardaşıma və onun həyat yoldaşlarım, can sağlığı, uzun ömür arzulayıram. Atamın, anamın sözünə baxanlar olsunlar. Ya can sağlığı, xoşbaxt yaşamaq, hər cəhətdən və salam, öyüşü təllim. Mən də deyirəm, oğurlu qız dostun, balamın balası ürəyin gək yekələnsin. Amin. Evləndin sən, evləndin sən.
Herkəsə şadlıq nəsib olsun Ən sonuncu pillədə eşik mərtəbəsində Arzum budur, herkəsə şadlıq nəsib olsun Ən sonuncu pillədə eşik mərtəbəsində Gel adam bağla gelin lan. Ne veresin ağrın alın başına de. Tam beri bak görüm gelin oğlum. Nasıl? Ben başına böyle rezil değilim. Sağ olsun. Kızın yarısı qarısın, yaxın eydir, qorxma. Hara aşıq zağlatma. Gel atalım, geç gidelim. Gelin atalım, gelin. Gelin atalım.
Yok yanlış, yok onun barı var canım, onun barı var. Akşamınız xeyir olsun, əziz qohumlar, qardaşlar, analar və bacılar, hər kəsə gözəl gün arz edirəm, xoş gəldiniz deyirəm öz adımdan, ailə adımdan. Və istəyərdim bir əlbala babası gəlsin, bir qonaqlara xoş gəldin eləsin. Sonra da məclisimizi Allahın izni ilə açıq elan edirik və məclisimizə başlayacaq inşallah. Arz edirəm bütün hər kəsin ailəsində subaylar üçün gözəl gözəl toy nişanlar olmuş olsun və gözümüz aydın olsun əlbala babası. Bir hoş geldin gelesin. Sağ olun, var olun. Allah Teala'dan arz edirəm ki, her bir ailede koy toy olsun. Hoş gelipsiniz, safa gelipsiniz. Həməşə
qadamlarınız belə xeyir işlərdə olsun. Sağ ol, var ol, yer, için, kef çəkin. Var ol, Əlbala babası. Bir daha təşəkkürlər edirəm bütün qonaqlara. Gələn analar, bacılar, aqsaqqallar və abiçəylər. Gözəl günlər, Qabal ili var olsun. Qabal ilində həmişə gözəl günlər olmuş olsun. Və beləcə də artıq məclisimiz açıq elan olunur. Allahın izni ilə, Allahın adı ilə məclisimizi açıq edirik. Və bildiyiniz kimi Fazil qardaşımızın ailəsində gözəl. Bugün Əli balayla Rahilə xanım evlənirlər. Allah onları xoşbəxt eləsin. Və bütün subaylar üçün olsun elə gözəl toy müsatlar. Artıq bizim çatışmayan gözəl gülümüz, bülbülümüz, bəyimiz və gəlinimizdir. Bir vağzalı ilə bəy gəlini dəvət edirik. Allah xoşbəxt eləsin. Hə! Xoşbəxt eləsin. Vağzalının xoş ahəngi qovuşdurar iki cəngi. Cavanlar oynayar cəngi. Ay Fazil kəndimizdə toy olanda sevinç gələr, kədər qaçar. Arzu işdən çiçək açar. Qabalımızda ətir saçar. Qabalımızda kəndimizdə toy olanda xoşbəxt olsun. Dəyimiz və gəlinimiz. Allah mübarək eləsin, Allah xoşbəxt eləsin. Mübarək olsun, xoşbəxt olasınız. Valideynlərin gözləri aydın olsun deyirik və indi isə tortumuzu kəsək, bir gözəl musiqi gəlsin. Baksaydım sana benim gözümle, baksaydım sana nasıl bir şeysin inanamazdım, nasıl bir şeysin inanamazdım. Benim gönlümden aksaydım sana benim gönlümden, aksaydın sana sen de severdin dayanamazdın, sen de severdin dayanamazdın. Ömrüm
bakışlarına ölürüm ömrüm. Üzülürsen üzülürüm, yaprak gibi dökülürüm ömrüm. Ömrüm, bakışlarına ölürüm ömrüm. Üzülürsen üzülürüm, yaprak gibi dökülürüm ömrüm. Dünyanın kahrı çekilmez sensiz. Dünyanın kahrı çekilmez sensiz. Bir yudum suyu içilmez sensiz. Bir yudum suyu içilmez sensiz. Sırat köprüsü geçilmez. Gözünüz aydın olsun. Allah mübarek eylesin. Bir güzel hayır dualar sonra mehabbet raksine. Hem şampana. Güzel buyur kardeşin, ana hayır dua verirsen. Hoşbaxt olsunlar. Hoşça kalsın. Ben de her ikinize hoşbaxtı arzu edirəm bir əmi kimi. Bir ömür boyu güzel yaşayasınız. Ve hayatta en güzellik can sağlığı. Sonra da eviniz var. Biraz da pul olsun. Ve yürek balamız Sırat köprüsü geçilmez sensiz. Sırat köprüsü geçilmez sensiz. Mahşerde ismini ismime yazdım. Mahşerde ismini ismime yazdım. Ömrüm, bakışlarına ölürüm ömrüm. Üzülürsen üzülürüm, yaprak gibi dökülürüm ömrüm. Ömrüm, bakışlarına ölürüm ömrüm. Üzülürsen üzülürüm, yaprak gibi dökülürüm ömrüm. Ömrüm, bakışlarına ölürüm ömrüm. Üzülürsen üzülürüm, yaprak gibi dökülürüm ömrüm. Danger us. Kalbimde sirkin olsun. Bazı sözler vardır ki herkes açık deme yolumuz. Odur ki sen de soruşma sebebini söylemem. Onsuz da söylesem artık hiç bunların manası yok. Gel bunları biz unutak bir demedik. Odur ki sen de soruşma sebebini söylemeden. Onsuz da söylesem artık hiç bunların manası yok. Olanları gel unutak bir defelik. İstersen kalbimden silim acıları, istersen bahşedim sana. Çok sağ olun. Bu müzik sedalar altında beyimizi gelimizi beylik gelinlik kürsüne davet edirik. Bir daha arz edeyim hoşbaxt olsunlar. Beyimiz gelinimiz bütün sumaylar için olsun inşallah böyle güzellikle. Ay maşallah,
Artık beyimiz gelinimiz meclisin gülü bülü bülü geldi. Analardan hayş ederdim. Güzel balaları çeksinler yanlarına. Gün o gün olsun bunların da toy nişanı göre inşallah. Aziz süfrə üzüvləri, aziz qonaqlar, bir daha Fazilem oğlunun adından hoş geldiniz deyirəm. Allah Teala her birinizin ailenizde güzel günler olsun. Bugün bilirsiniz, Ali Bala, Rahilə xanımla evlenirler. Mübarək olsun Ali. Allah korusun sizleri. Adın seni korusun inşallah. Dünyanın ne güzellikleri var ben size arzu edirəm. Birinci növbədə can sağlığı. Sonra bir balaca pul olsun. Ama canınız sağ olsun. Allah hoşbəxt eləsin. Qaynananın, qaynatanın hər iki tərəfiniz başını ucu eləyəsiniz. Əyləşin. Bugün artık bilirsiniz ki bizim tatlı duzlu yeməkləri pişirən poverimiz, kebapçı kardeşimiz Şakir'i salamlayıram. Ve Şakir'in yanında olan ona köməkçilər hər birini salamlayıram. Video operator Sərvər kardeş salamlayıram güzel çəkişlərə görə. Musiqi hər zövqə oxşar bir gözəllikdir. Musiqidə dədə babamızdan olan qara zurna ifaçısı Roman kardeş salamlayıram Marnoli'dən. Gitarada sehirli parmaqlar Cəfər kardeş salamlayıram. Ve bizim davulda güzel balaca bir kardeş oğlu var. Ferit. Ferit'i salamlayıram. Onu da dinlendireceğim inşallah. Davulla bak bak bak. Ve ben məqsəd qaballı herkese güzel gün arzu edirəm. Toy nişan arzu edirəm. Ben avzada qanatsalar bu güzel günlere ay Allah. Güzel sinsatır ifacımız, Giyaz kardeşle salamlayıram, sihirli barbaqlar. Var olasan Giyaz. Bugün avariskileri kimler oynasa sümüğüne yatmalıdır da sen ifada. Ay bezenin bezesimiz, ay Allah gör ne güzel tenavetle bugün. Gör ne güzel tenavetle bugün. Bezenin bendisimiz gönlü güzel teradesine bugün hoş gelip hoş buyurup böyle bu kadası yandırın beyler bu güzel meclise. Yine tezelendi ömür kitabım ay Fazil. Bir dəqiqəlik gel mənim yanıma. Bir dəqiqə gel. Geç sen onu ben sözümü deyəcəm. Yine tezelendi ömür kitabım. Bir yeni açılan vərəqdir oğul. Hünərdir, qeyrətdir, şandır, şöhrətdir. Ay Fazil, Allah'ın verdiği nimətdir oğul. Kimiyə bahardı, kimiyə qışdır. Kız özgə evinə köçəri qışdır. Yine atanın yurdunda kalan oğuldu, oğuldu. Ali balamızı Allah hoşbəxt eləsin inşallah. Göz qaşırı olsun Fazil. Gözəl gəlin, gözəl bəylə, gözəl həyat sürəsən. Sevgi vaxtasınlar gözəl günlərdən. Gözəl gəlin, gözəl bəylə, gözəl həyat sürəsən. Sevgi bağçasından gözəl güllərlərə. Ay bey özün kimi, yetdi oğul görəsən. Oxşarlar hər biri, pəhləvana tavzə bəy, pəhləvana tavzə bəy. Ben aşığım, binaya dayar. Ey dostlar, vallahi kaşlarınız binaya dayar. İl var ki bir güne değmez ay Fazilem oğlu. İl var ki bir güne değmez. Gele bizim bu güzel toyumuz.
bu güzel şehrimiz bütün aylardan, bütün günlerden güzeldir. Aman aman, aman ayda tayca. Eliram. Hayş olunur. Neneler babalar bizler eşitirlerse de buyursunlar gelsinler. Babalardan Yaradan Kulu babasını ben salamlayıram. Yani bilirsiniz Allah herkese kocalık kısmet eylesin ama sağlam kocalık. Biraz nasaz da ona göre gelebilmedi. İnşallah Server kardeş çerdeliğin talıftı. Yaradan Kulu baba Binnet baba dünyasını değişip Binnet babası bilirsiniz elimizin güzel bir sanatkarı, güzel bir değerli insanı. Baş ayram onun karşısında, senetinin karşısında. Allah yerini cennet eylesin. Elbala babasını salamlayıram. Ellez babası. Mühiddin babası. Her birini salamlayıram. Nenelerden Senem nenesi göz aydın olsun diyeyim. Şergiye nene dünyasını değişip Allah rahmet eylesin. Yeri cennet olsun. Hanım nenesini de davet eylerim. Senem nene, iki tane Senemler var da burada. İkisi de gelsin inşallah. Ve bütün nene babaları salamlayıram. Özünü beyimize gelinimize nene baba hesap eden herkes davet edirem. Buyursunlar gelsinler. Zaman oradan elle zemmi beri bırak onun yerinde sen ot. Ahırda hamuk diplomatı gözlüyor. Elle zem gel görün başka dönerim senin. Tüm babalar neneler buyurun. Sağ olasan bayram. Kudavirdem sırasıyadan zeng açmıştı. Tebrik edilir. Çok sağ ol. Çok sağ ol. Baba gözün aydın olsun. Tebrik edirik. Güzel bir hayır dua veresiz. Ve özünü nene baba hesap eden güzel beyimize geldiğimize herkes gelebilir. Buyurun. Bugünkü günde en yakşı gündü. En hoşbaht gündü. Böyle bir facilin Sabine'nin gözü aydın olsun. Allah onlara can sağlığı versin. Beylere de hoşbahtlığı arzuluyorum. Hayatları hemşe şen firavan olsun. Birbirini eşide bilsinler. Böyün kiçiğin yolunu gözleyebilsinler. Çok sağ ol, teşekkür ederiz. Elbala baba sardadı. Mühiddin baba ve özlü baba hesap edinler. Herkes buyursun gelsin. Senem nenesi sardadı gelsin. Yan senem neneleri, hanım nenesi. Elbala mı? Elbala mı gelsin buraya davet edilir. Hanş olunur çağrılan adamlar vaktinde gelsinler. Allah Teala'dan arzu edilirim ki bir iki günümüzü hemşe hoşbaht olur. Ahireten hoşbaht olur. Canınız sağ olsun. Allah'tan yine ederim arzu edilirim ki birbirinizi eşidesiniz. Ama böğürlerinizi başa düşesiniz. Çok sağ olun. Mübarek olsun. Canınız sağ olsun. Allah'tan arz edirəm ki de hayatta ne elim ne gayrım demiyorsunuz. Çok.
xoşbəxt olsunlar, oğul uşaq sahibi olsunlar, Allah yaradıb qarışsın bizim nəvəmizə. Amin olsun, xeyir dualarınızı Allah qəbul eləsin inşallah. Hə, sənəm nənəsi, gəlim görüm nə deyir. Gözün aydın olsun, ay nənə. Buyur, xeyir duanı verəsin. Yarısı, yarısı. Allah xoşbəxt eləsin, inşallah. Və musiqi bizdən, nənələr, babalar şərəfinə. Bir gözəl musiqi gəlsin. Teşekkür ederiz her birinize. Her birimiz Allah'a, kadınlara, cavanlara, nene,
cavan qardaşlara baba olmağı Allah nəsib eləsin inşallah. Və növbəti gözəl sağlığımızda, gözəl sözümüzdə atalar, analar sağlığınadır. Bəy atası Fazili dəvət edirəm. Bəy, bir dəqiqəlik çağırdım, gəlmədi. İndi 10 dəqiqə burada duracaq. Fazil, bəy anası Səbinə ana, gözün aydın olsun. Qız atası Fazil ata, bizdə adət olmadığına görə qız atası yoxdur burada. Qızımızın anası burada iştirak edirmi? Ona əvəz eləyən xahiş olunur, buyursun, gəlsin. Bir ana əvəzi. Xahiş edərdim valideynlər. Əm ol, gəl görüm. Yenə bir dəqiqə deyir. İki dəqiqə seyləyinə, bunu da bir dəqiqə daha qırağa qoyur. Təbrik eləyirəm. Yengə təbrik eləyirəm. Allah xoşbəxt eləsin. Əliyar müəllimin bir sözü var. Bu günü valideyn ən azından 18-20 il gözləyir. Allah təala qismət elədi. Qızımızın anası tərəfindən də bax, gözəl anası, bacı, gözünüz aydın olsun, mübarək olsun, təbrik eləyirik. Allah xoşbəxt eləsin deyirik. Və istəyərdik xeyir dua verəsiniz. Xeyir duanı da mən istəyirdim. Anadan başlayayım. Anaların ürəyi dolu olur. Ayam oğlu qadasını alaram. Buyur yengə. Xoşbəxt olsunlar. Oğlu qızda olsunlar. Atıya, anıya xeyirli olsunlar. Sözə baxandan olsun. Allah xoşbəxt eləsin. Qoşa qarısınlar. Bir-birlərini başa düşəndən olsunlar. Bütün balalar xoşbəxt olsun, ya Rəbbim. Qardaşlar, siz mənim ailəmə xoş gəlibsiniz. Analar, xoş gəlibsiniz. Həməşə belə toyları, qədəmləriniz toyları açılsın, ya Rəbbim. Həməşə canınız sağ olsun. Hər birinizdən xahiş edirəm. Tez dağılmayaq, oturaq. Sizə qurban olun. Hər birinizin ailənizdə belə xoş gün olsun. Hər birinizin ailənizdə həməşə deyib gülmək olsun. Canınız sağ olsun. Xoşbəxt olsunlar, oğullu qız olsun, qaynətəsinin qaynənəsinin sözünə baxan gəlinlərdən olsun. Başı uca olsun, qudamın başını cəliyən gəlinlərdən olsun. Yarısın, qarısın. Mən də qoşulur amin deyirəm, alqışları zatən əmoğlu elədilər. Və ata-ana şərəfinə gözəl musiqi. Oynayanları tək qoymursunuz oynada, analar, bacılar. Ha! Oynasın, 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 oynasın. Ay toyunla, atanla, anan oynasın. Oynasın, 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 oynasın. Ay toyunla, atanla, anan oynasın.
yoksun. Beni vurma yarım ama yoksun. Benim yarım güzel yarım gül yarım. Benim yarım güzel yarım gül yarım. Deyimler çıkan adı uzanladım. Deyimler çıkan adı uzanladım. İnşallah. Koy her birimize Allah Teala güzel nastreyna, güzel
inkişaf versin ki herkes yeməkdə də, oynamaqda da, oxumaqda da herkesdə güc olsun. Və ailənin mənə dediyinə görə hörmət əlaməti olaraq mən istəyirəm qonşuları dəvət edəyim. Qonşuların gözləri aydın olsun. Başda Bəşir, İlham zaman olmaq şərtindən bütün qonşuları dəvət edirik. Bütün qonşular, yəni ki, buradadırlar hamısı da. Hər kəs dəvət edirəm. Bəşir, Bəşir, gəl görüm qardaşım. Zaman, İlham da buradadır. Mən sizin timsalınızda bütün qonşuları bir-bir, hər birini dəvət edirik. Yəni hamısının adını mən bilirəm. İndi sağ ol yoldaş Tamada bizə söz verdiyinizə görə. Mən həm qonşum, həm qardaşım Fazilin adından buraya gələn hər birinizə təşəkkür edirəm. Xoş gəlib səfa gətirsiniz. Hər birinizin ailənizdə Allah Taladan arz edirəm. Belə xeyir işləri sizlərə qismat ediləsin. Balalarınızın, nəvələrinizin, nəticələrinizin toyunda belə kev çəymə Allah Tala sizlərə qismat edəsin. Və mən öz qonşuma, qardaşıma göz aydınlığı verirəm. Allahdan arz edirəm, onların balalarını gözlərinə ışıq edəsin. Dünyanın ən gözəl neyməti olan can sağlığını, xoşbəxtliyini onlardan əksik eləməsin. Əli sağ ol, var olun, oğul, xoşbəxt olun. Allah gözəl günləri sizdən əksik eləməsin. Sizin də sağ əliniz olmayanların başına. Sağ ol, var ol. Bütün qonşular, Şirin bacı, xahiş olunur. Həyat yoldaşlarınızdan bir yerdə, evladlarınızdan bir yerdə. Firuzə bacı hardadır? O da gəlsin. Buyurun. Hamısının adından deyirəm Allah xoşbəxt eləsin. İlham hardadır? Ailə ilə bir yerdə. Musiqi gəlsin. Şirin bacına bir xeyir dualaq. Xoşbəxt olsunlar, Allah xeyirli övlətlər qismət. Amin olsun. Bütün qonşuları dəvət edirik. Bir də spisokun axırında inşallah rahat rahat hər biriniz bolucasını oynayasınız. Buyurun.